Bugün saat 16'da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar-Keçər rayonunun yuxarı Şorca və Zərkən kəndləri arasında yerləşən mövqelərimizi Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəyli və yuxarı ayrım kəndləri arasındakı mövqelərini snayper tüfəngi, avtomat və pulemotlardan atəşə tutub, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qarşı tərəf cavab atəşi ilə susturulub, Azərbaycan ordusunun şəxsiyyəti arasında itki yoxdur deyə məlumatda qeyd olunur.